Миссури штатының Фергюсон шәһәрендә баш веран хәлсәләргә мөнәсәбәт белдереп. Америка Берләшмиш Штатлары президенты дәйт ки, Фергюсон шәһәрендә төрәдлән зоракирухлара, биналарын да автомобилләрен яндырылмасына, мөлкәтен дагылмасына һеч бер бәрәят казандырмак улмаз. Америка Birleşmiş Штатлары президенты Барак Обама Фергюсон шәһәрендә баш веран хәлсәләргә мөнәсәбәт белдерәлгән дәйт ки, шәһәрдә төрәдлән зоракирухлара, биналарын да автомобилләрен яндырылмасына, мөлкәтен дагылмасына һеч бер бәрәят казандырмак улмаз. Separate and apart from the particular circumstances of Ferguson. Baş verənlərin zorakılığa bəraət qazandıracağını düşünənlərə demək istəyirəm ki, mən buna müsbət yanaşmıram. Sizin öz icmalarınızı dağdan hər şeyin işbin yanaşa bilmərəm. Amma ədalətli davranılmadığını və başqaları ilə bərabər tutulmadığını hesab edən narazı qalan və kədərlənən böyük əksəriyyəti isə başa düşürəm. Mən sizinlə birlikdə işləmək istəyirəm. Sizinlə birlikdə irəli getmək istəyirəm. Sizin prezidentiniz yanınızdadır. Bunu unutmayın. Diqqət mərkəzində bu olmalıdır. Gəlin konstruktiv olaq. Sözü gedən şəhərdə qaradərli yeniyetməni öldürən və məhkəmədə bəraət alan polis sabiti Darren Wilson kamera qarşısına çıxaraq baş verən hadisə barədə danışıb. Məhkəmədən sonra ilk dəfə ABC telekanalına danışan polis sabitinin sözlərinə görə Michael Brown'la arasında yaşanan insidentin qarşısını almaq üçün əlindən gələni edib. Lakin bu mümkün olmayıb. O insidentdən sonra Michael Brown'u avtomobili ilə izləməyin vəzifə öhdəliyi olduğunu vurgulayıb. Mənim vicdanım təmizdir. Çünki bilirəm ki, vəzifəmi düzgün yerinə yetirmişəm. Mənim üçün onun qara dərili yaxud ağ dərili olmasının heç bir fərqi yox idi. Michael Brown açdığım atəş polis kimi 3 illik fəaliyyətim dövründə silahımdan açılan ilk atəşdir. Toqquşmalardan bir gün sonra yandırılan binalar hələ də tüstülüyür. St. Louis rayon polis idarəsinin rəsmisinə görə etirazlar əsnasında talan və asayişi bozma ittihamı ilə 61 nəfər həbs olunub. Polislə toqquşmalarda azı 14 nəfər xəsarət alıb.